Selamun aleyküm aziz kardeş bacılar. Bayramlarınız mübarek olsun. Qarabağımız mübarek olsun. Maşallah, bərəkallah. Bu günə gələcəyimizə kim inanardı? Ən böyük arzularımızda belə bu günü görəcəyimizə inanamırdıq. Şükürlər olsun Allah. Şükür edə bilməyə bacarmaq lazımdır. Bu qələbəni bizə yetirən Allaha şükür etmək lazımdır. Bu qələbəyə görə millətimizin gözəl evlatlarını müsafir aparan Allahımıza şükür etmək lazımdır. O şəhidlərimiz ulu şəhidlərlə bir yerdə, bir məclisdə olmasına sevinmək lazımdır. Onların valideynlərinə və yaxınlarına və dostlarına müjdələr olmalıdır. Çünki onların əzizləri şəhiddir. Şəhidlər məclisindədir, peyğəmbərlər məclisindədir. Elhamdülillah, elhamdülillah. Mən bugün Zəngilana ait incə bir həqiqəti göstərmək istəyirəm. Zəngilan rayonumuz hər şeyindən zəngindir. Hər tərəfi zəngin, torpağı, suyu, hər şeyi zəngindir. Ancaq mən demək istədiyim elə bir incəlikdir, elə bir gözəllikdir. Baxın, Qazansı kəndinin yanındakı bu yüksəkliyi görürsünüzmü? Bu bizimdir. Və burada bu yüksəklikdə Paşinyanlar yol çəkib, asfalt çəkiblər. Olsun. Çünki Zəngilanın obri tərəfi də bizim, orada bizim əzdadımızın yurdudur, orada bizim babalarımızın yurdudur, oylaqlarıdır. İnşallah Allah nəsib elər, bir səbəb olar o yerlərimizdə İslam, müsəlman, mömin, Türk, Azərbaycan bayrağından şərəflənər. Mən sizə göstərtmək istədiyim nədir? Bu gördüyünüz Qapan rayonudur, biz Qafan deyirik, ermənilər Qapan deyir. Çox maraqlı gəlirdi mənə. Niyə? Bizim rayonların, kəndlərin adlarını harda F hərfi var, bunlar P eləyirlər. Demək ki, bu ermənilər F hərfini deyə bilmirlər. Ona görə, məsəl üçün, Qafan rayonunu Qapan rayonu deyirlər. Qapan deyil. Bu yadınızdadır, məhvalatlar deyir. Məni döyürlər ki, denək fındıq. Mən də fındıq dedikcə deyir, bu erməniyə bax, gör, nə yaxşı bizim sözü deyir. Yəni, erməni fındıq deyə bilmir, pındıq deyir. Başlarına dəysin onların dilləri. Bax, bu Qafan rayonunun önəmi nədir, bilirsiniz mi? Bütün İrandan gəlib Ermənistana keçən yol həmən buradan keçir. Mən indi yolları göstərim. Baxın, bu sarı xəttlər yollardır. Bu sarı xəttlər İrandan gəlib, Qafandan keçib, bütün Ermənistana gedən yollardır. Ermənilərin həmin İranla əlaqədə olan yolu bilirsiniz mi, harada yerləşir? Bəli, Zəngilan rayonunun ərazisindən keçir. Bunların bu fəxirlə, sevinərək İranla əlaqəmiz var dedikləri M17 yolu trası Zəngilan rayonunun ərazisindən keçir. Və Zəngilan rayonunu biz aldıq, silahla aldıq, məğlub edərək aldıq erməni. Və bu dağlara yiyələndik və bu yollara yiyələndik. Bəli, buna qələbə deyil deyənlər deməsin elə. Sizə deyim ki, bax bu balaca məsafə varmı? Bax bu balaca məsafə bir Laçın koridoru qədər dəyərlidir. Və əgər hərb olarsa, döyüş olarsa, bu yüksəkliklər bütün Zəngilan boyda bir ərazini ermənidən almağa qadirdir. Bu böyük qələbəmizdir. Hər kəsi təbrik edirəm. İnşallah peyk proqramım bərpa olundu. Sizlə yenə görüşərik. Yeni-yeni görüntülər düzəldərəm. Bir qardaşımız demişkən, artıq Meqriyə keç, Zəngəzura keç, Göyçəyə keç deyir. Bizə artıq oraları göstər. Həqiqətən də haranı istəmişik Allah bizə verdi. Hətta arzularımızdan da üstün olan verdi. Daha gözəllərinə də nail olacaq inşallah. Əgər Allahla olarıqsa, sağ olun, salamat qalın.